Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə 4 otaqlı bir 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizin ikinci mərtəbəsindən. İkinci mərtəbə qalxan pilləkənlər, pilləkənlərdə qalxan kimi bax belə bir otaqdır. Yataq otağı burada eyvana çıxır. Bu da ki ikinci otaqdır. İkinci mərtəbə kombi sistemi ilə qızdırılır. Birinci mərtəbə isə boydan boya istif oldu. Bu da ki üçüncü otağımız. Evimizin üçüncü otağıdır. Burada hamamla ayaq yolsu birinci mərtəbədə də var. İndi o da sizə çəkib göstərəcəm. Düşür evimizin birinci mərtəbəsinə. İkinci mərtəbə qalxan pilləkənlər betonla yığılıb, üstünə mərmər qranit döşənib. Bu da bizim birinci mərtəbə. Giriş qapımız. Bax, qeyd etdim ki, birinci mərtəbə istifoldur. Birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit beton. Yuxarıdan beton kəməri. Bax, burada belə bir iri mətbəx var. Mətbəxin pəncərəsi Amerikan pəncərədir. Öz həyətinə baxır. İri bir qonaq otağı. Qonaq otağının pəncərəsi də öz həyətinə baxır. Ətraf tam yaşayışlıdır. İndi çıxıb həyətini də sizə göstərəcəm. Buradakı birinci mərtəbə olan hamam ayaq yolsu. Qaz su işıq daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemi. Çıxaq həyətə. Evimizin həyətidir. Yerləşmə yeri Masazır qəsəbəsində Cantəpədə. Bu bizim darvaza. Darvazdan girək kimi. Bax, burada belə bir gül çəkmə yerləri var. Bax, bu da ki evimiz. Bax, belə bir gözəl evdir. Tək elə bura rahat 2 dənə, 3 dənə maşın yerləşər. Bax, bura həyətidir. Həyətdə gördüyünüz kimi trapı var. Hazır kupçalı. Yeni kampaniyası 108 mindən endirilib 109 min minə. 99 minə daha doğrusu. Kim alsa Allah xeyir versin. 99 minə tam kupçalı 2 mərtəbə.